Ermənistan'a elenilen yardımlar ne kafilden gelen bir meseledir. Büyük devletler kafilden hiç ne eləmirlər, siz bunu gözel bilirsiniz. Amerika yani strateji planlama Amerika var. Amerika Birleşmiş Kimi devletler dünen için, sabah için işlemirlər. Yüz illerin projelerini çızırlar. Necə ki bugün yaxın şərqdəki projeler, necə ki Ukraynadaki projeler. Biz təbii ki bu məsələlərlə bunlar Azərbaycanı təhrik eləmək istəyirlər, ilk addım atmağa. Necə ki Rusiyanı təhrik elədilər Ukraynaya müharibəsinə və o cümlədən təbii ki Amerika kimi politika kimi qəzetdə Blinken adından nəsə çıxırsa bu təsadüf sayıla bilməz. Kimsə bunu təsadüf saya bilər. Və 15 noyabr Blinken'in köməkçisinin köməkçisi deyil bu. Bir başqa köməkçisidir. Regiona baxan köməkçisi. Əslində köməkçi deyil, Birləşmiş Ştatlardır. Yəni danışan dilidir. Mən nəyi deyirəm? Dövlət departamentində. Dövlətin mövqeyidir o. Dövlət departamentində. O cür bəyanatı heç kim verə bilməz, siz bilirsiniz. Bu sıradan bir adam deyil. Bu artıq Amerika Birləşmiş Ştatlarının Cənubi Qafqazla, yəni mən Amerika Birləşmiş Ştatlarında ondan qabaq Barelin bəyanatı, hədə qorxu bəyanatı. Ondan sonraki bu məsələlər ardıcılığıyla və bunlar bilirsiniz təsadüf olan bir şey deyil. Təbii ki, Amerika Birləşmiş Ştatları, Ermənistanı, Paşinyanı oraya gətirəndə bu proyeni hazırlamışdı. Yəni bu nə dünənindir, nə sırağa günündür. Paşinyan sülh göyərçini olub, deyir ki, dünən çıxış eləyir, siz yəqin baxmışsınız, deyir, Qarabağ həmişə Ermənistana mane olub. Əzizim, sən 18-ci ildə Qarabağ Ermənistandır deyib nöqtə demirdin, sən Şuşada yallı getmirdin, bu Paşinyanın sözü deyil, sadəcə olaraq bu qərbin Avropanın sözü ki, bugün Paşinyan dünyaya özün o formada göstərməlidir, Paşinyan bugün qərbin sözün deməlidir və təbii ki, Paşinyan artıq hakimiyyətə gələndən Amerikanın bir forpostuna çevrilib və o proyekt davam etməlidir. Amma Paşinyan bir şeyi unudur ki, Amerika Birləşmiş Ştatlarının çəkmiş sovet məkanında 3 lider olub, onların taliləri göz qabandadır. Saakashvili bugün türmədə yatır. Zelenskinin taliyi necə olacaq bilinmir. Artıq bugün orada Zelenskini dəyişmək uğrunda mübarizə gedir. İngilislər Zaluzhnini istəyirlər, Amerikanlar Zelenskini və taliyi necə olacaq hamıya məlumdur. Paşinyan ona artıq talih gözləməyə. Amma bu Paşinyanın öz iradəsinə asılı olan bir proses deyil. Paşinyanın da öz istəkləri var. Öz ya, təbii, Elşad müəllim, öz istəkləri var. Amma Paşinyanın istəkləri təbii ki, Paşinyan yani, qərbin planları qarşısında keçici ola bilməz. Paşinyan öz istəyini, Paşinyan bu prosesin belə qarşı şəkildə getməsinə maraqlı. Niyə? Paşinyanın əsas məqsədi nədir? Görevdə qalsın. Görev müddətini uzatsın. Müddət uzansın. Siyasi rəqibləri sıradan çıxarsın. Elkan müəllim. Düzdür. Eyni zamanda kimə söz veribsə o sözü yerinə yetirmək üçün cəhdlər eləsin. Görürsən MDB tədbirlərinə getmir, KTMT-nin tədbirlərinə getmir, özünü qələbə yaxın göstərir, Rusiya ilə əlaqələri kəsir. Elşad müəllim, onda onun siyasi ömrü sülh sazişi imzalanana qədər deməkdir. Bax, biz necə o da bilir onu. Biz necə sizinlə burada müzakirə etmişik ki, nə qədər Paşinyan bu dövrü bitməyib, sülh sazişi imzalamayıb. Özür istəyirəm, Paşinyan eyni zamanda çıxış edir, nə deyir? Dedi ki, İlham Əliyev ona görə sülh müqaviləsi imzalamaq istəyir ki, sülh müqaviləsi imzalandan sonra delimitasiya, demarkasiya dövründə Ermənistana qarşı ərazi iddiasından çıxış edəsin. Təsəvvür edirsiniz, bütün bu məsələlər qalıb. Bizim deyək ki, maddi təzminatla bağlı bizim iddialarımız var, bunlar qalıb. Bizim xeyli tələblərimiz var. Bütün bunlar hamısı bu qarışıq dövrdə arxa plana keçib. Paşinyan da bu sərf edir. Əslində baxanda bu müddətin uzanması, bu qarışıq dövr Paşinyana sərf edir. Çünki görevdə də qalır, siyasi rəqiblər də sıradan çıxır. Eyni zamanda Ermənistan cəmiyyətində müəyyən qədər reabilitasiya qazanır. Çünki müharibə yoxdur, bir şey yox. Baxıb görür, kənardan baxırlar ki, buna kimsə maliyyə yardımı verdi. Bir tərəfdən təhlükəsizlik qarantı var, bir tərəfdən maliyyə qarantı var. Ermənistan da bir balaca ölkədir. Deyirlər ki, bizim büdcəmiz balaca hərbi yardım verən bu qədərdir. Maliyyə yardımı verən bu qədərdir. Əsgəri yardım. Mundir nə qədər verirlər. Nə istəyirsiniz? Paşinyan yaxşı padşahdır. Vay bəlim, eyni zamanda təbii ki, Paşinyan Ermənistanda Rusiya antiterror rüyasını da gücləndirir ki, görün yanımızda kimdir. Yəni təsadüf deyildi. Paşinyan bütün məğlubiyyətlərində Rusiyanı ittiham edirdi. Siz bilirsiniz. Dünən də sırağa gündə KTMT-ni İttiham edir ki, biz dedik gəlmədilər. Amma KTMT-nin nizamnaməsi var. KTMT ona çox gözəl öz nizamnaməsini cavab vermiş ki, müharibə Azərbaycan ərazisində gedir. Bəli. Sənin ərazinə müdaxilə olmuyor ki, bizim sizə təminatımız Ermənistana əgər hər hansı bir müdaxilə suverenliyinə bir təhlükə olardısa.
Ama müəyyən təhriklər var idi ki, Ermənistan arasında atıldı. Sözsüz o təhriklər var idi və çox şükürlər olsun ki, Azərbaycan bunları gözəl bilirdi və bunların heç birinə getmirdi. Biz, mən təkrar edirəm, Paşinyanın nə istəyib istəməməyi qərb üçün o qədər əhəmiyyət kəsb eləmir. Əsas odur ki, Vaşinqton nə istəyir və Vaşinqton orada hansı planların həyata keçirmək istəyir. Heç kimə sirr deyil ki, Granada'da bağlanan sülh bəyannaməsi də, yəni o dörd tərəfin Azərbaycansız, bu planın tərkib hissələrindən biridir. Məhz bunu Azərbaycan Respublikasının prezidenti çox gözəl bildiyindən o tədbirə getmədi. Siz o bəyanatı hamıya məlumdur nəzər. Siz baxın, Ermənistan Xaricilər Naziri İngiltərəyə gedir, Dövlət Naziri ilə görüşür, o bəyannamə ilə gedir. Yəqin məlumatınız var. Paşinyan hara gedir, təhlükəsizlik xidmətinin rəhbəri gedir, o bəyannamə ilə gedir və bütün dünya üzrə ki, bir dənə Azərbaycan qol çəksin, sülh sazişi. Amma heç bir dünya demir ki, Azərbaycan 5-ci sülh sazişi, 5-ci dəfə yenilənmək sülh sazişini yolluyub. Sentyabrın 11-dən bu tərəfə, buna cavab yoxdur. Yəni, biz dünyanın və qərbin, mən yenə deyirəm, mən başa düşürəm qərb, böyük dövlət də Amerika öz maraqlarım, amma bir ədalət prinsipi də var ki, biz sülh sazişi tərəfdarı olaraq, qalib ölkəli olaraq, biz 5-ci səfər yenilənmiş formada sülh sazişi təqdim edirik. 2 ayda cavab gözləyirik. Bizi sülh sazişi bağlamaqda iddiam edənlər. Bizi kiminsə ərazisinə özü 30 ildən, 40 ildən artıqdır. Mən Amerika Birləşmiş Ştatları nəzərdə tuturam. Xarici dövlətlərin ərazisinin bəhanə oldu olmadı, işğal eləyə, Azərbaycan öz ərazisindən bir addım da içara əlavə bir güllə atmadığı halda Azərbaycanın, yəni hansısa bir dövlətdir ki, Azərbaycan hansısa bir Ermənistan dövlətdir ki, təhlükə mənbəyidir. Və belə olsa, və bizə də bir hədə qorxu gəlirlər. Və yeri gəlmişkən, Blinkenin köməkçisinin bir təhlükəli bir açıqlaması da vardı ki, biz Azərbaycan qoşunlarının hərəkətini diqqətlə izləyirik. Yəni ki, açıq-aşkar, yəni bu sadəcə olaraq mülki missiya orada nəzərdə tutulmadır. Yəni peyk vasitəsilə bir mesaj verilirdi ki, üzərinizdə belə bir baskı var. O artıq bir siqnaldır. Mən hesab edirəm ki, bizim mübarizəmiz, siz Azərbaycan güclü hərbi qüdrətə malikdir. 44 günün müharibədə Hasan idi silahlarla, biz qalib gəldik. Bizi ən ağır döyüş indən sonra gözləyir. Diplomatik cəhətdə bizi ən ağır döyüş. Mən hesab etmirəm ki, Ermənistan-Azərbaycan arasında problem tam həllini tapıb. Əksinə, daha ciddi mübarizə bizi gözləyir. Çox ciddi mübarizə, ədalətsiz... Artıq başlayıb, gözlür deyəndə artıq başlayıb. Artıq mübarizə başlayıb. Açıq bizə diplomatik müharibə elan olunur. Açıq diplomatik müharibə elan olunur. Və Azərbaycan bu diplomatik müharibədə bütün gücün səfərbər etməlidir ki, bu diplomatik müharibədə təbii ki, mən demirəm haqqın, ədalətin. Amerikada qərbdə haqq ədalətdən yaxı bilirlər ki, haqq ədalət kimin tərəfindədir. Və çox təəssüflər bilə-bilə də haqlını haqsız çıxardırlar, haqsız haqlı çıxardırlar. Yəni, mən Ermənistan 30 ildə bu belə olub, işğalçı ilə işğal edən, işğala məruz qalan dövlət arasında fərq qoymadığından bu proses 30 il uzanıb daimə, istəyir Minsk qrupu dövründə, istəyir sonraki dövrdə. Amma biziz, Elşad müəllim məntiqlə cüz buyurdu ki, Azərbaycan güclü dövlət, Azərbaycan istinad olunmalıdır. Elşad müəllim, haqlısınız, Azərbaycan güclü dövlət. Amma... Həm də onlar maraqlanır zaten. Yox, Azərbaycanın... Rusiyanın qaz asılığını biz tutuyoruz. Tamam, siz məntiqlə düz deyirsiniz. Amma onların öz məntiqi var. Onlar müstəqil siyasət yerindən güclü dövlətə ehtiyac duymurlar. Onlar o dövlətlə işləyirlər ki, bütün onların kaprizləri ilə oynasın, bütün arzularını həyata keçir. Azərbaycan səhər görsə ki, Amerika Birləşmiş Ştatları tutaq ki, deyək ki, sən Rusiyada sanksiyada iştirak eləməlisən, Azərbaycanın milli maraqları, mən misal üçün deyirəm. Və yaxud başqa bir, sən İranla, görün, o Brian'ın, yadıma düşmüşsən, James O'Brien'ın, siz İrandan niyə körpü kəsmişsiniz, Zəngəzur, siz bilirsiniz, bəyanatda o da var, bizim Xarici Naziri ona cavab vermiş ki, bu Azərbaycanın suveren hüququdur, hansı ərazidən istəyir, oradan da keçirirəm. Yəni, Azərbaycan belə müstəqil xarici siyasət yerindən bir dövlətdirsə... Yəni, onlar Gürcistana baxır, digər tərəfdən Ermənistana baxır, niyə? Yəni, mən sizin nəyinizə deyəm, məntiqlə düzdür. Əslində qalsa, qüdrətli dövlətlə tərəfdak olmazsa, Vahid mənim də çox gözəl dedi ki, bunlara qüdrətli dövlət var, bunlara vasitallar, müstəqil dövlət ola bilməz. Mənə gülüş gəlir ki, kimsə deyir, mən Amerikan müttəfiqiyəm. Amerika
Heç kim özünə mütəvkif görür. Amerika hamının özünü kiçiyi sayır. Bugün üçün Rusiyaya qarşı olan bütün bu təfkir nədən ötəridir? Yeganə dövlət Rusiya ilə Çindir ki, demirlər də müttəfiqi. Yəni, bərabər yoxdur, dünyanı bölükmək istəyirlər.